Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və 1-ci Vice Prezident Mehriban Əliyeva işğaldan azad olunmuş Ağdam şəhərinə səfər edib. Bununla bağlı 1-ci Vice Prezident Mehriban Əliyeva Instagram hesabında paylaşım edib. İndi biz işğaldan azad edilmiş torpaqlara keçirik. İstiqamət Ağdam şəhəri. Ağdam şəhərini və işğal altında olmuş Ağdam rayonunun torpaqlarını bir güllə atmadan azad etdik. Düşməni döyüş meydanında məğlub edərək məcbur etdik ki, Ağdam rayonundan düşmən çəkilsin. Baxın, müdafiə xətti Ağdam şəhərinə qədər bir neçə müdafiə xətti var idi düşmənin, baxın. Qaldırdığım bayraq eşq olsun.